Ağsuda müəllim dəm qazına boğularaq dünyasına dəyişib. Ağsu rayonunun Qəşənd kənd sakini 1950-ci il təvəllüdlü Oqtay Abdüləli oğlu Abdülhüseynov yaşadığı evin hamam otağında çimərkən həyatını itirib. Ailə üzvləri hadisədən gec xəbər tutublar. Oqtay Abdülhüseynovun qustar üsulla quraşdırılan su qızdırıcısından içəri daxil olan dəm qazından öldüyü bildirilir. Oqtay Abdülhüseynov 42 ildir Qəşənd kənd orta məktəbində müəllim işləyirdi. Faktla bağlı Ağsu rayon prokurorluğu tərəfindən araşdırma aparılır.